Zakir Həsənovun ailəsi dörd qardaşdan ibarətdirlər. Dördü də hərbiçidir. Mən sizə dedim, hardan xidmətə başlamışam, harda olmuşam, nə tər olub. Sual verin Zakir Həsənova, bu dörd qardaşdan hansı biri isə ələtdən o tərəfə, döyüş bölgəsi istiqamətinə, döyüş bölgəsi istiqamətinə, vankamata yox, sərhəd qoşunlarına yox, gediblər ya getməyiblər. Zakir Həsənova sual verin. Dörd qardaşından biri döyüş bölgəsi istiqamətində gediblər ya getməyiblər. Hansısa biri torpaqlarımız işğal altında olduğu dövrdə orada əməliyyat keçiriblər ya keçirməyiblər. Bu sözləri mətbuat konfransı zamanı polkovnik Elnur Məmmədov bildirib. O, ordudan çıxarılmasının səbəblərindən danışıb. Ətraflı müsahibəni izləyək. Hansı biri isə torpaqlarımız işğal altında olan dövrdə hər hansı döyüş bölgəsində bir əməliyyat keçirdiblər, bir tədbir görüblər, bir iştirak ediblər ya yox. Bu qardaşlar hamısı gizləniblər burada kölgədə, onu bunu qanadının altında, ancaq vəzifə güdüblər, ancaq kresola güdüblər. Ondan əlaqədar məndə məlumatlar çoxdur, amma indi hələ açıqlamaq istəmirəm. Mən mərhələli şəkildə bu barədə Ali Baş Komandanımıza, cənab İlham Əliyev cənablarına mən yazılı surətdə vermişəm bir qismini, bir qismini barədə də mərhələli şəkildə sizin vasitənizlə mən cənab prezidentimizə mərcə edəcəm. Zakir Həsənovun qardaşların dedi, indi keçək özünə. Zakir Həsənovun bir oğlu var. Kadr zabitdir. Bir soruşun media vasitəsilə. Kay kişi, sən bu millətini sevirsənsə, bu dövlətini sevirsənsə, sənin bu oğlun hardadır? Hansı döyüş bölgəsində olub? Hansı döyüş tapşırığı yerinə yetirib? Vətən müharibəsində Zakir Həsənovun nəslindən nə qədər adam iştirak edib, nə qədər yaralanıb, nə qədər kontuziyalı? Bu adam Elnur Məmmədovu götür. Elnur Məmmədovu nəyə götürsən, bədbəq. Elnur Məmmədovun nəyi var ortalıqdadır. Mən xəstəliyimlə əlaqədar kişinin oğlu açıqlama eləyir. Əgər kişisənsə, ləyaqətin varsa, bacananın da xəstəliyini açıqla. Sən bacananın da xəstədir, hansı ki general eləmsən. Məndən də ağır xəstədir, onu niyə tərxis eləmirsən. Açıqladı, mənim xəstəliyimi açıqladığım kimi, mən xəstəliyimlə xəcalət çəkmirəm. Mən o xəstəliyi orada burada sülənəndə, gizlənəndə tapmamışam. Bu orduda vəzifə borcumu yerinə yetirəndə tapmışam. Utanıb ölmürsənsə, adam adamın xəstəliyini durub respublikaya car vura, hə, nə olacaq, ondan Elnur Məmmədov kimisə gözündən düşəcək? Yox, Elnur Məmmədov gözdən düşməyəcək. Sən özünü alçaldırsan bu cür hərəkətlərinlə, cənab general polkovnik.